Xüsusilə də ABŞ Konqresində bu 61 milyard dollarlıq yardımın 6 ay ləngiməsi Qərb liderlərini çox ciddi şəkildə silkələdi. Onlar başa düşdülər ki, hansısa başqa bir Qərb ölkəsində də, təbii ki, ilk növbədə ən təsirli ilə ABŞ-ın özündə belə subyektiv hadisələr baş verə bilər. Məsələn, nəzərə də olsa, ABŞ-da üzbizə gələn noyabr seçkilərində Trump-ın seçilmə şansı da var. Kongresdə, o cümlədən hətta hər iki palatada respublikaçıların üstünlük qazanma şansı da var. Yəni, bütün bunların hamısını hesablayaraq, Qərb liderləri həmin vəziyyətə bir daha düşməməkdən ötürü hal-hazırda Ukraynaya dəstəyi institutlaşdırırlar. Yəni, artıq ayrı-ayrı nəinki fərdlərdən, hətta dövlətlərdən də asılı olmasın. Yəni, Qərb axı böyük bir koalisiyadır. O, Ramştayn formatında 50-dən artıq ölkə iştirak edir. Yəni, bugün az və ya çox dərəcədə Ukraynaya dəstək verən ölkələr 50-nin üzərindədir. Amma həmin ölkələrdən hər hansı birində siyasi dəyişikliyin olması, liderlərin dəyişməsi, hökumətlərin dəyişməsi Ukrayna üçün fəsad yaratmasın deyə Ukraynaya olan dəstəyi institutlaşdırırlar. Nə deməkdir bu? 1. Böyük yeddilər indiyə qədər çox mühüm qərarlar veriblər Ukraynaya dəstəklə bağlı. Ən mühüm qərarlarından biri bu olacaq ki, ABŞ-ın təşəbbüsü vardı ki, 50 milyard dollar kredit verməyə hazır Ukraynaya, amma hamı razılaşsın ki, böyük yeddiliş razılaşsın ki, Rusiyanın dondurulmuş 300 milyard dollar pulundan gələcək faiz qazancı ilə həmin kredit ödənilsin. İndi ona artıq konsensus var. Böyük yeddilər razılaşırlar, Avropa Birliyi də razılaşır. Deməli, bu ilin axırına qədər Ukraynaya əlavə olaraq 50 milyard dollar kredit verilir, amma bunun adı kreditdir. Ukrayna üçün bu, demək olar ki, əvəzsiz bağışdır. Çünki bu pul veriləcək Ukraynaya, həm də bu ilin axırına qədər və onun yeri doldurulacaq Rusiyanın özünün Avropada, ABŞ-da olan əmanətləri ki, var, hansı var ki, dondurulub Rusiyaya qaytarılmır, onun faizlərinin hesabına. Yəni, Ukrayna buradan heç nə itirmir, 50 milyard dolları qazanır. Bu nəyə görədir? Bu, bilirsiniz, gələn ili sığortalamaqdan ötürüdür. Dedim, baxın, bu 61 milyardı ABŞ-ın ayırmağı çox çətin başa gəldi. Ona görə də hər ehtimala qarşı müharibə uzanar və ABŞ-da növbəti tranşı ayırmaq çətin olar. Ona görə də Biden başda olmaqla Qərb liderləri sığortalayırlar Ukraynanı. Gələcəkdə, gələn il hansısa bir ölkədə, xüsusilə ABŞ-da yaranacaq çətinliklərə baxmayaraq, Ukrayna savaşı uğurla davam etdirə bilsin. Ona görə də ilin axırına növbəti il üçün 50 milyardlıq artıq mənbə tapıldı. Bu çox böyük bir vəsaitdir, 50 milyardın Ukraynaya verilməsi. İkincisi, NATO prosesi əl qoyur. Artıq deməli, Stoltenberg elan elədi ki, Xarici İşlər Nazirləri ilə razılaşdırılıb, rəsmi qərar da bu günlərdə elan olunacaq. Çox güman ki, Washington sammitində NATO-nun elan olunacaq. NATO üzvü olan ölkələr artıq hər il 40 milyard dollardan az olmamaqla məcburi qaydada Ukraynaya yardım edəcəklər. Baxın, indiyə qədər necə olurdu? ABŞ-ın müdafiə naziri gəlir ayda bir dəfə Ramştayna, yığışır həmin o 50 ölkənin nümayəndəsi, bir-bir sırayla keçirlər. Norveç, sən nə təklif edə bilərsən bu ay, nə verə bilərsən Ukraynaya? Yunanistan, sən bu ay nə vermək imkanın var? Saksinəm, Rumuniya, sən nə təklif edə bilərsən? Məsələn, bütün bu 50 ölkədən bir-bir hər ay keçirlər ki, biri deyir artilleriya mərmisi verərəm, biri deyir 10 dənə Leopard tank verərəm və s. Bu həqiqətən də qısa müddətli o yanılığını söndürmək üçün yarayardı. Necə ki, yaradı və Ukraynanı məğlubiyyətdən xilas elədi. Amma artıq bir halda ki, Rusiya bütün resurslarını qoyub bu işə və uzun müddətli müharibəyə stafq edir, ona görə də deməli, əks tərəfdə də Ukraynaya dəstəyin də uzun müddətli strategiyası olmalıdır. Biraz əvvəl dediyim kimi, ayrı-ayrı liderlərdən və dövlətlərdən xilas eləmək lazımdır, sığorta eləmək lazımdır Ukraynanı. Birdən haradasa nəsə dəyişiklik oldu. Məsələn, sabahları ABŞ-da başqa prezident oldu, onun da başqa müdafiə naziri gəldi. Bu gün gəlib həmin o təzə müdafiə naziri Lloyd Austin kimi can yandırmadı. Heç Ramştayn tədbirlərinə özü gəlmədi. Ukraynanı belə deyək də o taleyi ümidinə buraxmaq olmaz. Ona görə də nə baş verir? NATO əl qoyur, artıq konsensus əldə olundu.
ildə 40 milyard dollardan az olmamalı. Neçə il? Savaş nə qədər davam eləsə o qədər. Baxın. Deməli daha əvvəl isə belə bir qərar harda qəbul olunub? Avropa Birliyində qəbul olunub. Avropa Birliyi artıq 4 il üçün, qarşıdan gələn 4 il üçün 50 milyard avronu bərbaşdan ayırıb. Yəni hər il 12 milyardın üzərində pul ayrılacaq Ukraynaya. İndi NATO ayırır hər il 40 milyardın üzərində. 50 milyardda krediti böyük yeddilik təmin edir, əlavə də üzərinə öhdəliklər götürür. Beləliklə, müharibə nə qədər davam edir etsin, təbii ki, Rusiyanın imkanı yoxdur onu sonsuzluğa qədər davam etdirməyə, sadəcə bu Rusiyaya mesajdır ki, hətta sən bütün Rus xalqının resurslarını əlindən alsan da, bütün dövlət şirkətlərinin, nə bilim oradakı olan o oliqarxların sərvətlərini müsadirə eləyib, hamısını müharibəyə yönətsən də, hətta düşünsən ki, bir neçə il davam eləyim, biz yorulmayacaq. Baxın, bax, bunun mesajı verilir və Ukraynanın tək qalmayacağının təminatları yaradır. Ona görə də bu iki qərar strateji qərardır. Müharibənin xeyli dərəcədə taleyini dəyişən qərardır. NATO-nun bu işə əl qoyması və 50 milyardlıq bir bağışlanma kimi bizim saya biləcəyimiz kreditin ayrılması. Bu, əlbəttə ki, o oyun dəyişdirən hərəkətlərdən biridir. Başqa iki ciddi uğuru da mən vurğulamaq istəyirəm Ukraynanın xeyrinə. Biri bundan ibarətdir ki, nəhayət bütün bu despotların, tiranların, avtoritar rejimlərin Avropada əsas dayağı olan Macaristanın baş nazirinin Orbanın vetosundan Ukraynanı xilas elədilər. Bundan ötürü NATO-nun baş katibi ayrıca getdi Macaristana, Orbanla danışdı, nə danışdısa, ancaq mətbuat konferansına çıxanda artıq Orban elan elədi ki, mən NATO-nun heç bir qərarına Ukrayna ilə bağlı ediləcək, heç bir yardıma daha veto qoymuram. Deməli, onun dilini tapdılar. Ona başa düşdüyü şəkildə izah olundu ki, bu vetoları ilə bütün qərb dünyasını, bütün qərb demokratiyasını sabotaj eləyə bilməz sonsuza qədər. Və yeri gəlmişəm, ola bilsin ki, Orbanın belə deyə, yumşalmasında onun bu günlərdə məruz qaldığı məğlubiyyət də öz sözünü deyib. Çünki nə qədər bilmirəm xəbəriniz var, xəbəri olmayanların da xəbəri olsun hər halda, bu Avropa Parlamentinə keçirilən seçkilərin nisbətən ən pozitiv xəbərlərindən biri bu oldu ki, Macaristanda uzun illərdir ki, 50%-in üzərində səslə qalib olan Orbanın partiyası birdən-birə 9% səs itirdi. Və 9% səs itirdi, düzdür, yenə də 43% alıb, böyük rəqəmdir bu, amma artıq deməli onun 50%-i yoxdur. Və bütün yerdə qalan partiyalar da ona qarşıdır. Ona görə də hesab eləmək olar ki, artıq Orbanın da vaxtı yaxınlaşır. O artıq bunu hiss elədi ki, Avropa Birliyində NATO-nu da həddindən artıq çox istismar eləyib və onun tək başına bütün bu demokratik institutları sonsuza qədər sabotaj edilməsinə imkan verilməyəcək. Yeri gəlmişəm, İlham Əliyevin tərifi düşmədi deyəsən onlara. Bu yaxınlarda bilirsiniz, Orbanın Xarici İşlər Naziri Azərbaycana gəlmişdi. İlham Əliyev də Macaristan hökumətini xeyli təriflədi ki, siz ön cəbhəsiz, sizin üçün çox çətindir, amma siz çox böyük işlər bacarırsınız və artıq Orban öz vetosunu geri götürdü, elan elədi ki, kollektiv qərbin Ukraynaya verəcəyi dəstəyə daha veto qoymayacaq. Ən azı NATO xətti ilə bunu qəbullədi, Avropa Birliyi ilə bağlı da daha öncə ondan bu imkanı əldə eləmişdilər. Demək, bu da növbəti bir irəliləyişdir ki, Ukrayna üçün Ukraynanı həm Avropa Birliyində, həm NATO-da, hər iki mexanizmdə Macaristanın vetosundan xilas etdilər. Artıq Ukraynaya edilən yardımların heç birinə Macaristan tərəfindən əngəl yaradıla bilməyəcək. Və nəhayət, o oyun dəyişən hadisələrdən, trend yaradan hadisələrdən birinin də altını cızmaq istəyirəm mən. Bu günlərdə, elə bax bu günlərdə, Almaniyada beynəlxalq konferans keçirilir, deməli, Ukraynanın bərpası ilə əlaqədar. Biraz paradoksal görülür, eləmi? Ukrayna çox ağır bir savaşın içində deyil. Ukraynanın ərazisində hal-hazırda 1 milyondan artıq silahlı əskər var, hər iki tərəfi nəzərdə duran da mən. Çünki Rusiya ordusunun da 500 mini Ukrayna ərazisindədir və çox ağır bir müharibə altındadır Ukrayna ərazisi. Ukraynanın bütün şəhərlərinə hələ bu gün də raket düşür və Almaniya hökumətinin rəhbərliyi ilə Ukraynaya bərpa konferansı keçirilir. Çoxsaylı dövlətlərdən, 60-a qədər dövlətdən minlərlə şirkət cəlb olunur.
yüzlərlə kontrakt imzalanır və Ukraynanın hərbi sənaye kompleksinin inkişafına və sonra da özünün bərpasına xüsusi şirkətlər də, xüsusi mülkiyyət də cəlb olunur. Özəl şirkətlər cəlb olunur. Görürsünüz, paradoksal deyil mi? Raketlərin düşdüyü, bombaların dağıtdığı binalar, su elektrik stansiyaları, fərqi yoxdur. Enerji resurslarının toplandığı yerlər, bazalar, ambarlar, hər yer vurulub sıradan çıxarılır, yandırılır. Belə bir vəziyyətdə yüzlərlə böyük şirkət Ukraynaya gəlməyə razılıq verir. Ukraynada müəssisə tikməyə, ora sərmayə qoymağa razılıq verir. Bilirsiniz necə baş verdi bu? Alman maşını işə düşür. Almaniya hökuməti gözəl bir mexanizm yaradı. Faktiki Ukraynaya qoyulacaq bu özəl sərmayələr sığortalanır. Elə bir mexanizm yaradılıb ki, deməli, əsasən Ukraynaya sərmayə qoymaq istəyən, çünki Ukraynada prinsipcə sərmayə mühiti də yaxşıdır. Artıq orada da elan elədilər, Almaniya rəhbəri elan elədi ki, siz düşünün ki, gələcək Avropa Birliyi üzvü olan ölkəyə sərmayə qoyursunuz. Yəni orada hüquq da, qanun vericili də, vergi də, kömrük də, hər şey olacaq Avropa Birliyində olduğu kimi. Biz bu təminatı veririk sizə, belə də deyirlər. Və indi çox əlverişlidir ora sərmayə qoymaq. Məsələn, silah istehsal eləyəcəksənsə, dərhal uzun müddətli kontrakt olacaq, dövlət onu səndən alacaq. Bütün başqa sahələrdə nə istehsal eləsən, dərhal onlar satılacaq. Amma sən bu sərmayəni qoy və azacıq sığorta fonduna da pul ödə, adi qaydada necə sığorta mexanizmi işləyir, azacıq az miqdarda sığorta fonduna pul verir və sonra da hər hansı həmin o bədbəxt hadisə zamanı, indi orada müharibə gedir, yəni təsadüfi atışlar zamanı, məsələn kimsə, hansısa böyük bir şirkət gəlib, orada Rheinmetall zavod tikir, Rusiyada götürür, hansısa bir İskəndər raketi ilə oranı vurur. Vura bilir də, tutaq ki, məsələn, hamısını vura bilməyəcək, dediyim kimi, indi artıq 30-40 raketdən biri hədəfə dəyir. Amma tutaq ki, gəldi dəydi həmin bu Rheinmetallın tikdiyi zavoda. Nə olacaq? Almaniya hökumətinin yaratdığı sığorta fondu vasitəsilə onun zərəri yerindəcə ödəniləcək. Görürsünüz necə mexanizm yaradırlar? İstəyəndə nələr eləmək olur? Bax, kollektiv əl birliyi ilə qərb ölkələr yığışıblar ki, Ukraynanı biz xilas eləyəcəyik və indi çox milyardlıq kontraktlar imzalandı. Həm Ukraynada elə savaşın bu qaynar vaxtında silah istehsalı dəfələrlə artırılacaq, həm də infrastruktur layihələri, enerji layihələri, istehsal layihələri onların hamısı gücləndiriləcək və bunun hamısı savaş gedə-gedə baş verəcək. Biz indi bir qaydalar necə düşünərdik ki, bərpa olmaqdan ötürü, bərpadan danışmaqdan ötürü savaş qutarmalıdır, minalar təmizlənməlidir və s. və ilaxır. Biz belə görmüşdük. Amma indi görün, Ukrayna hələ bu savaşın ən qaynar fazasında, deməli, oranın bərpası artıq başlanır. Oranın yeni iqtisadiyyatının Avropa, deməli, standartlarına uyğun iqtisadiyyatının qurulması, Avropa NATO standartlarına uyğun hərbi sənaye kompleksinin qurulması artıq gedir. Deməli, bu da çox strateji bir qərardır. Və nəhayət, bir məsələni izah eləmək istəyirəm, hörmətli izləyicilərimizə. Ola bilsin ki, bəzi insanlarda sual yaranır ki, yaxşı, 2 ildən artıq bu savaş gedir. Avropa Birliyi kömək eləyir, böyük yeddilər kömək eləyir, ABŞ liderliyi eləyir bütün bu prosesə. İndi NATO-da əl buyurur, amma necə olur ki, bu Rusiya hələ də davam gətirir? Əziz həmvətənlər, bunu unutmayın ki, Rusiya daha çox da Sovetlər İttifaqından qalma silah və sursatlarla öz aləmində NATO ilə savaşmağa hazır idi. Yəni, Rusiyanın ambarlarında Sovet İttifaqından qalma o raketlər, tanklar, artilleriya sistemləri, mərmi ambarları, onların hamısı o təyyarələr, o gəmilər, onların 90%-dən artığı Sovet İttifaqından qalıb. Və Sovet İttifaqının da həmin o hərbi doktrinasına görə o bütövlükdə tək başına NATO ilə savaşmalı idi. Yəni, bütün NATO ilə savaşmaq üçün nəzərdə tutulmuş bir arsenal balaca Ukraynaya yönəlib. Ona görə də bu qədər köməkdən sonra da Rusiya hələ də məğlub olmayıb, hələ də məğlub olmaq fikri yoxdur, əlavə resursları da çoxdur, hələ bir müddətdə savaşı davam elətdirəcək, hələ bu yay bəzi əlavə hücumlar da eləyəcək, amma çox dəhşətli itkilər verirlər. Baxın, Hollandiyada mənzillənən bir beynəlxalq təşkilat var, Oryx. Yəqin ki, eşitmişsiniz, mövzunu izləyənlər də tanıyırlar. Onlar bu savaşda hər iki tərəfin texnika itkilərini, demək,
video və fotolarla təsdiq eləyərək sayırlar. Hansını mümkündürsə, yəni hansının foto, video sübutu yoxdursa vurulmasını onu saymırlar. Baxın, həmin Oryx layihəsi təsdiq eləyir ki, son bir ayın ərzində Rusiyanın itkiləri 2 dəfə artıb. Təsəvvür edirsiniz, 2 dəfə. Məsələn, konkret olaraq zirehli maşınlarla bağlı olaraq statistika çıxarıblar ki, indiyə qədər bu piyadaların döyüş maşını və digər zirehli maşınlardan 4 minini Rusiya itirib. Və onu bölürlər deməli savaşın getdiyi aylara, hesablayırlar ki, təqribən ortalama, demək, hər ay 150 zirehli maşın itirib Rusiya bütün savaş müddətində. Son may ayında 288 həmin zirehli maşın itirib Rusiya. 2 dəfəyə yaxın. Eləcə də digər parametrlər üzrə. Yəni, Rusiya çox dəhşətli ağır risklərə gedir. Səhv siyasətin gürovuna çevrilib. Həmin o, hazırçı Rusiya rəhbərliyinin, avtoritar rəhbərliyinin ambisiyasının gürovu olub və Rusiyanın insan resursları da, iqtisadi resursları da, maliyyə resursları da tükədilir. Tükədilir, amma bir faydası olmayacaq. Biraz əvvəl vurguladığım kimi, artıq müasir silahlarla Rusiyanın hava hücumundan müdafiə sistemi təmizlənir, onun ardınca bütün raket sistemləri təmizlənəcək və əslində bütün bu hazırlıqlar hələ oyunun başlanmasına hazırlıqdır. Əsas işlər başlayacaq F-16-ların gəlməsi ilə.